yardım çileceğim. Bah bah o semaya uzanan ellere kurban Hüseyin. Ruhim o dua eyle bir gün leblere kurban. Bir ayrı dua sikine de yardıma düştü. Çoğu dağlı da eylerdi dua. Şimri yetişti. Gördüğü yüzü toprağı da orkan şarama. Erde yürüye. Çektim hami amanım medetkardan Allah kurban sana şahana bu perdariden Allah açsam balalardan hami ansarıdan Allah ismetli bacım Zeynep'i diyarıdan Allah çektim bu da kavmetli alemdariden Allah adı sen çeksem de kıyamette azadariden Allah. Nədə zuşələdi attı məlalim, şimrə dedi möhlət ver o qədri mənə zalim. Səbr eyləm, qoyun başımı ta səcdiyə bir an. Bu axırı saatdə namaz üstə verim can, məşğuli namaz oldu, turab üstə yıxıldı. Oxlar bürümüşdü, o namazı niyə qıldı? Qılmışdı namazın, özü bahaləti dəhşət. Bas bu iki rükət nəyidir? Ahir saat, bas təzdədə əl qanlı, üzü gözləri qandur. Bəh bəh o namazda, bəni sar məşri cəhəndur. Qozandı dubara səsi ol qanlı boğazı. Eşi ələrim can, sözüm can namazı.